Bu saatin vaxtını göstərir. Saat neçəni göstərir? 3-ü. 3-ü. İndi bu vaxtı göstərən saatı nə eləməlisən? Biləşdirməlisən. Tapıb biləşdirməlisən. İndi sən bax bu saatların içərisində saat 3 tamam olanın var mı? Yaxşı bax. Aferin. İndi həmin saata nə etmək lazımdır? Birləşdirməlisən. Aferin, bir şansı. Cığa bax. Sol tərəfdə saatlar verilibdir. Sağ tərəfdə də saatlar verilibdir. Ortada isə saatın vaxtları verilibdir. İndi bu saat, saatın vaxtı neçədir? Bura bax. Hə bak, 2-dir. İndi bu vaxtı göstərən saatı tap. Saatların içərisində var mı saat 2 tamam olanı? Aferin, saati birləşdir. 5 alırsan. Saatın hansı vaxtını göstərir? 6. Bu vaxtı göstərən saatı tapmalıyıq. Saat neçədir? 6, tamam. İndi bu saati nə eləməliyik? Həmin vaxtda birləşdirməlidir. Sol tərəfdə, sağ tərəfdə saatlar verilibdir. Ortada isə saatın vaxtları. Bu saatın vaxtıdır. Hansı vaxtı göstərir? 11 tamam. 11 tamam. İndi həmin saatın vaxtı, vaxtını göstərən, Əlfiyyə, həmin vaxtı göstərən saatı tapmalısan. Saatlara bax. Buna girəməm. Hansı rəqəmdir? 7-dir. İndi saatın hansı vaxtını göstərir? Saat neçədir? 5 alırsın. Aylin, bugün biz nəyi öyrənirik? Aferin. Burada da tapşırıqda saatlar verilibdir. Sol tərəfdə, sağ tərəfdə saatlar verilibdir. Ortada isə saatların vaxtları. Müəllimə bu vaxtı, bu saatın vaxtını göstərdim. Bax bunu. Bu hansı vaxtı göstərir? Neçədir saat? Ucadan de. Saat neçədir? 8. İndi həmin vaxtı göstərən saatı tapmalısın. Aferin. Nazlı, bu saatin hansı vaxtı verilibdir? 10. İndi bu vaxtda uyğun olan saatı tapıb birləşdirməlisən. İndi axtar, bax. Aferin, birləşdir. Bu saatin hansı vaxtıdır? 1. 1-dir. İndi həmin vaxtı saat 1-i göstərən saatı tapmalısın. Həmin vaxta uyğun olan saatı tap, axtar. Aferin. Saat neçəni tapmalıydı? 1 tamam olanı. Vaxta uyğun olanı birləşdirməliyik. Aferin. 5. Bu da saatlar verilibdir. Ortada isə saatın vaxtları verilibdir. Həmin saatın vaxtına uyğun olan saatı birləşdirməliyik tapıb. Bu saatın vaxtıdır. Hansı vaxtı göstərir? 9. 9. İndi bu vaxtı göstərən saatı tap.